təhsil ocaqlarında həmin o şərait varsa ki, uşaqlar həm də istədiyi idmanı orada yaşaya bilirlər. Belə olanda əlbəttə ki, daha rahat olur həm uşağın özü üçün, həm də ki, valideyn üçün, çünki ekstra yükü azaltmış olur. Tarixinə nəzər salsaq, kişilər qadınlarla eyni anda başlayırlar. Bu təsadüf edib 19-cu əsrin sonuna. Artıq bu dövrdə ilk rəsmi maçlar var və ilk iştirakçılar zavod və fabriklərin işçiləridir. Daha sonra Birinci Dünya Müharibəsinin başlaması səbəbiylə kişilər cəbhələrə yollanır və qadın futbolu daha populyar hala gəlir. Müharibə bitdikdən sonra isə bunu müəyyən mənada təhdid olaraq görürlər. Və əlbəttə ki, müharibə bitib, ekstra bir vəziyyət yaranır ki, artıq qadınlar geri qalan işlərin bəzilərini görməlidirlər. Bütün bunlar səbəb olur ki, İngiltərə 1921-ci ildə qadağa qoyur qadın futboluna və bu tam yarım əsr davam edir. 1971-ci ildə artıq yenidən ikinci baharını yaşamağa başlayır və artıq yerli liqalar, beynəlxalq çempionatlar formalaşır. Bəziləri peşəkar halda. Və ilk dəfə 1991-ci ildə FIFA dünya çempionatını təşkil edir Çində. Və ilk çempion ABŞ komandası olur. ABŞ-ın 4 dünya çempionatı qalibiyyəti var. Bu da müəyyən mənada onunla bağlıdır ki, ABŞ-da kollec, məktəb, universitet, akademiya səviyyəsində infrastruktur buna icazə verir. Hətta bugün belə ABŞ-da qadın kollec komandaları kişi kollec komandalarından daha çoxdur. Ölkəmizdə qadın futbolu Sovetlər İttifaqı dönəmindən başlayır. 1980-lərdə artıq burada komandalar var idi, hansı ki qadın futbolunu təmsil edirdilər. Müstəqillik dövründə isə bu iş başqa bir formaya gəldi. Burada vacibdir qeyd edim, milli komandanı, hansı ki FIFA reytinqdə 75-ci yerdə qərar edib və bir başqa önəmli məqam odur ki, hal-hazırda qadınlardan ibarət milli komandamızın üzvlərinin böyük əksəriyyəti legioner həyatı yaşayır. Bir başqa önəmli məqam odur ki, 2004-2005 sezonu Çempionlar Liqası qrup mərhələsində iştirakçı olmuş komanda gömmükçü qadınlardan ibarət komandamızdır və onlar çempionatın 4-də 1 mərhələsinə qədər irəliləmişdilər. Təəssüf ki, bu kölgədə qalıb, lazimi səviyyədə təqdim olunmayıb. Bugün artıq Azərbaycanda liqalar var, peşəkar statusda deyillər, həvəskar liqalardır, amma buna baxmayaraq liqalarda peşəkar klubların bəziləri təmsil olunurlar öz komandaları ilə. Bu işin çətin tərəflərindən biri hansı ki futbolun tələbidir, kütləvilikdir. Biz ilk növbədə gərək kütləviliyə çataq ki, yəni iştirakçı sayı olaraq ki, bu iş artıq futbol kütləvilikdən başlayır, sonra keyfiyyətə keçməlidir. Bunun üçün bizim liqaların ən cazibədar tərəflərindən biri bölgə komandalarının iştirakıdır. Burada ənənəvi futbol olan bölgələrin yanı sıra həm də sırf qadın futboluna xitab edən bölgələrimizi də görə bilərik. Burada şərtlərdən biri nədir? Əlbəttə ki, uğurdur. Çünki uğur gəldikcə, insanlar inandıqca bu daha yaxşı səviyyəyə gələ bilir. Bunu İngiltərə nümunəsində görə bilərik. Məsələn, İngiltərə son Avropa çempiona qalibi olduqdan sonra orada artıq qeydiyyatda olan oyuncuların sayında da artım var. İnvestisiya olaraq da artım var və s. və ilaxır. Amma bizdə, məsələn, problemlərdən biri əlbəttə ki, infrastrukturla bağlıdır. Futbol meydanda yaşayıb yaradır və bu mənada Bakıda daha çətindir bəlkə də, nəinki bölgələrdə. Çünki bölgələrdə əgər bir stadion bir
neçə komandaya xitab edirsə, Bakıya gəldikdə bu artıq böyük rəqəmlərə çıxır. Və belə olan halda əlbəttə ki, peşəkar klublar hansılar ki, bu infrastrukturlara sahibdirlər, onlar gərək qapılarını açsınlar. Çünki həmin bu məşq və oyun stadionları şəhər infrastrukturunun bir parçası kimi çıxış edir və bunlar həm əlverişli mövqeydə olmalıdırlar, həm də əl çatan. Çünki futbolun mesajı odur ki, hər kəs üçündür. Yəni, istəyən hər kəs bununla məşğul olmaq üçün imkanlara sahib olmalıdır. Son sezonun çempionu, ölkə çempionumuz Azərbaycanda son sezon format belə idi. Yüksək Qızlar Liqası, 17 yaşa qədər liqa və 14 yaşa qədər liqa. Və son sezonun çempionu, hansı ki, Neftçi komandasıdır, yenidən Çempionlar Liqasında iştirak etmək hüququ əldə edib. Bu, ən son 2004-2005-də baş vermişdi. Uğurlar arzu edirəm, əlbəttə ki, onlara. Burada bu iş bütün dünyada populyarlığı aşağıdır, amma burada bir sevindirici bir məqam var. O da nədir? Artan tempdə gedir. Və məsələn, İngiltərə araşdırma sifariş edir hökumət və bunun nəticələrinə baxanda görürük ki, artıq növbəti 10 ildə hesablayırlar ki, əgər müəyyən şərtlər əlbəttə ki, yerinə yetirildiyi təqdirdə milyardlıq sənaye halına gələcək. Daha sonra rəqəmlər olaraq qeyd etmək istəyərəm fərqi görmək üçün bütün dünyada. Məsələn, Çindəki ilk dünya çempionatında maç başı ortalama stadionda izləyən azarkeşlərin sayı 20 min idisə, son dünya çempionatında artıq bu 30 min rəqəmə çatmışdı. Və ümumi azarkeş sayı FIFA-nın təxminlərini üstələdi. Bundan əlavə qeyd etməliyəm ki, rəqabət artıq o səviyyəyə gəldi ki, 164 qol gördük 64 maçda. Artıq böyük hesablı, böyük fərqlə olan maçlara rast gəlmədik. İş populyarlığı üçün bizim əksik tərəfimiz nədir? Burada maçların yayımı. Bizim liqanın maçları canlı yayımdan məhrumdur. Bu, hər iki istiqamətdə bizə zəyan verir. Birincisi, yenə də populyarlıq mənasında. Çünki biz bu iş haqqında danışa bilərik, amma təcrübələrimiz göstərir ki, bizim danışdığımız və maçda iştirak tamamilə fərqli emosiyalara səbəb ola bilir. İnsanlar özləri gəlib maçları gördükdə artıq başqa cür bu işə yanaşa bilirlər. Başqa gözlə baxırlar, belə deyək. İkinci bir məqam odur ki, futbol gəlir olaraq biz itiririk, çünki burada yayım hüququ məsələsi var, hansı ki, futbolda gəlirləri formalaşdıran istiqamətlərdən biridir. Futbol özü mediyadır həm də, yəni çox şahəli sənayedir, həm də mediyaya xitab edir. Buna görə çox vacibdir ki, biz burada bizim üçün kiçik, amma önəmli uğurların hamısını zamanında və uyğun şəkildə çatdıraq. Bu işin əlbəttə ki, evangelistləri oyunçuların özləridir. Ki, burada mən bəzilərini qeyd etmək istəyirəm. Məsələn, Milinin kapitanı Lənkəran yetirməsidir. Lənkəranda günümüzdə belə qadın futbol komandası yoxdur. Və hal-hazırda öz karyerasını davam elətdirir Səudiyyə Ərəbistanda. Lənkərandan Səudiyyə Ərəbistanda birbaşa reis yoxdur. Əzimkarlığı ilə fərqlənən oyunçudur və futbolun verdiyi o imkan ilə artıq o öz karyerasını başqa ölkələrdə davam etdirib, etdirir. Bir başqa nümunəni deyə bilərəm millimizin digər oyunçusu, hansı ki son sezon Yunanistan çempionluğu, ondan əvvəlki sezon isə Türkiyə çempionluğu yaşayıb. Bunlar artıq rol modeli dediyimiz mayak rol oynayırlar. Növbəti nəsillər üçün, gənc qızlar üçün, az yaşlı uşaqlar üçün çox önəmlidir bu məqamlar. Deməli, burada qeyd etmək istəyirəm kişilərlə qadınların futbola gəlişi. Bu daha çox belə olur ki, kişilərdə müəyyən bir ənənə var ailədə və deyək ki, valideynlər təsir edir. Stadionlara apara bilirlər uşaqları özləri ilə bərabər, maçları bərabər izləyə bilirlər. Və bu nəticədə
həmin oğlan uşağı da seviyyə gətirir və nəticədə o futbola başlayır. Qızlarda isə fərqlidir sənari. Qızları cəlb eləmək üçün əvvəlki praktika belə idi ki, məktəblərdə daha çox bu işi təşviq edirdilər və qızlar sadəcə gəlirdilər futbola. Proses getdikcə onlar sevməyə başlayırlar və artıq bu sevgiyə keçdikdən sonra bir başqa hal ala bilirdi. Bakı ilə bölgələrin fərqi ondadır ki, Bakıda kütləviliyə çıxmaq daha rahatdır, əlbəttə ki, bölgələrdə daha çətindir və qızları cəlb eləmək, əlbəttə ki, bir başqa həssas mövzu olduğu üçün bölgələrdə artıq bu müəyyən güvəni tələb edir. Orada həmin məşqçilər olsun, funksionerlər olsun, onların oradakı cəmiyyətdə belə deyim, bir güvən modeli olmaqları şərtdir ki, çünki valideynlər rahatlıqla öz qızlarını onlara ötürə bilsinlər ki, onlar məşğul olsun futbolla. Futbolun verdiyi üstünlüklər nədir? Hər şeydən öncə bu idmandır. İdman olduğu üçün əlbəttə ki, sağlamlığı özündə gətirir. Burada sağlamlıq deyəndə həm mental, həm psixoloji, həm də fiziki sağlamlığı götürə bilərik. Hətta elmə araşdırmalar göstərir ki, uşaqların birdən artıq idman növü ilə məşğul olmağı onlar üçün daha effektivdir. Əlavə olaraq bu nəyi gətirir? Demək, uşaq, statusu uşaq olduğu üçün o nəyi sevir? Əylənməyi sevir, əlbəttə ki. Və belə olan halda uşaq artıq bir fərd olaraq deyil, bir komandanın bir üzvü olaraq sevdiyi proseslə məşğul olmağa başlayır və beləcə artıq bir kiçik bir icma formalaşmağa başlayır. Bu isə həm stereotipləri dağıdır, həm yeni inklüziv mədəniyyətə səbəb olur. Çünki, deyək ki, gənc yaşda qızlar, məsəl üçün, kütləviliyi aşağı olduğu üçün bu icazə verir ki, onlar tez bir yaşda milli komandaların üzvlərinə çevrilsinlər. Bu, onlar üçün həm prestijdir, həm də ki, onlara fərqli dünyanı icazə verir kəşf etməyə. Çünki artıq milli komandanın üzvü kimi onlar xarici ölkələrə səfərlər edirlər, təlim məşq toplantılarında iştirak edirlər və beynəlxalq maçlarda iştirak edirlər. Bu isə öz-özlüyündə əlbəttə ki, onlarda nə yaradır? Davranışlar, hamımız davranışların cəmiyik və bu davranışlar onlara bir ömür lazım olacaq. Çünki kiçik yaşlardan ilk öncə hədəf müəyyən olunur, bu hədəfə doğru getmək, bu hədəfə doğru getdikcə yaranan problemlər, əlbəttə ki, yıxılırsan, durursan, həmişə dəstək lazım olur. Bunlar hamısı gətirir, həmin o qazanılmış immunitetə səbəb olur. Və burada bir triada əmələ gəlir. Məktəb, atlet və valideyn tərəfi. Əgər işi düzgün qururuqsa burada məhəbbət üç bucağına, əks sənavidə isə cəhənnəm üç bucağına gətirib çıxardır. Ona görə valideynin və ya qəyyumun burada iştirakı mütləqdir. Çünki həftəlik proqramda 2 məşq, 1 maç nəzərdə tutulubsa, bu 10 saatın altında bir iş yüküdür və geri qalan vaxtlarda əlbəttə ki, mütləqdir ki, valideyn dəstək olmalıdır. Bu dəstək həm maddi mənada, həm psixoloji mənada özünü göstərir. Çünki artıq bir uşaq futbola gəlibsə, bunun müəyyən bir şərtləri var, deyək ki, uyğun bir ayaqqabısı mı olmalıdır? Bu artıq investisiyadır. Və deyək ki, əgər o bir narahatlıq yaşayırsa, komandası ilə bağlı da ola bilər, bu zaman artıq ailədə yenidən dəstəyə ehtiyacı var. Həmişə onu və məsələn, sevincləri ilə şərik çıxmaqla bu özü çox önəmli məqamdır. Sevinclərinə sahib çıxdıqca onlar dahasını eləməyə çalışacaqlar. Valideynlərin narahatlıqları əsasən nə ilə bağlı olur? Bir, təzad yaşayırlar ki, bəs futbol və təhsil necə olacaq? Bunlar ikisi də fasiləsiz proseslərdir və futbol özü elmi əsaslardadır. Və ona görə də futbol özü də elmi tələb edir. Hətta Koev qeyd edirdi ki, futbol elmi, elm futbolu başa düşəcək dildə danışmalıdırlar.
bu önəmli tərəfidir. Amma qeyd etdiyimiz kimi, yəni həftəlik yükü 10 saatın altında olan bir iş heç vaxt mane olmamalıdır ki, təhsili davam etdirsin. Bir digər məqam, qeyd etdiyimiz kimi, əgər təhsil ocaqlarında həmin o şərait varsa, ki, uşaqlar həm də istədiyi idmanı orada yaşaya bilirlər, belə olanda əlbəttə ki, daha rahat olur həm uşağın özü üçün, həm də ki, valideyn üçün. Çünki ekstra yükü azaltmış olur. Amma biz əfsanə futbolçuların hər hansı birinin həyatına xitab etmiş olsaq, ora baxsaq, görəcəyik ki, bunların hamısında çox böyük zəhmət var. Çox böyük zəhmət var. Hamısı qeyd edir ki, məktəb, sonra məktəbdən sonra bəzən bir neçə saat yol, məşqlər, təzədən məşqlərdən qayıdıb, ev tapşırıqlarını etmək, növbəti günə hazırlaşmaq və s. Bunlar vacibdir əlbəttə ki. Və valideyn özü də öz vaxtını orada dəyərləndirməli olur və o düşüncələr, o şübhələr ona görə yaranır. Bir başqa məqam valideynlər həmişə düşünür ki, bu qütblərdə olan məsələdir. Yəni ki, futbolçu olacaq, bəs olmayacaqsa, yəni uğurlu futbolçu oldu, aydındır, uğurlu futbolçu olmasa necə olacaq? Futbol, dediyimiz kimi, çox şahəlidir, yəni bir neçə sənayeni özündə cəmləşdirir və bu icazə verir ki, müxtəlif sahələrdən, fərqli peşələrdən olan insanlar burada özlərini tapa bilirlər. Yəni, futbol sevgidir, bu bir ömür bizdə gedirsə, bunun üstündə peşəkar karyeranı qurmaq da mümkündür əlbəttə ki. Futbolçu kimi peşəkar yetişməsi üçün peşəkar mühitə ehtiyac var. Bunun üçün bizim liqalar getdikcə peşəkar statusa keçməlidir və o şərait ona uyğun olmalıdır. Və bunun paralelində əlbəttə ki, akademiyalara investisiya gəlməlidir, bizneslər daha maraqlı olmalıdır. Bu işin gözəl tərəfidir ki, məhz qadınlara hitab etmiş olsa, bu artıq bir dəyər yaradır və bu dəyərə sahib çıxa bilirsən. Thank you.